Salam Retur Əmlak Agentliyi izləyiciləri, sizə Masazırda Yeni Bakı Yaşayış Kompleksində 10 mərtəbəli binanın ikinci mərtəbəsində sahəsi 41 kvadrat metr olan iki otağı mükəmməl düzəldilmiş bir mənzil təqdim edirəm. Bu da mənzilin dəhlizidir. Burada qapalı bir mətbəx yığılıb. Bura qonaq otağıdır. Bina düz məktəbin yanındadır. Məktəblə binanın arasında 20 addım məsafə var. Bura bizim qonaq otağımızdır. Bura sanitar qovşağı. Bura yataq otağıdır. Yataq otağından da eyvana çıxış var. Kombi sistemi şkafın içində yığılıb. Bura gördüyünüz məktəb. Ətraflı məlumatı telefon vasitəsilə əldə edə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.